İsmail Sultanov. Siz burada yəqin ki maşın gözləyirsiniz. Burada avtomobilin park eləməsi üçün, sizi götürməsi üçün şərait yoxdur. Real şərait yoxdur. Biraz qabaqda zəhmət olmasa, qırıq xətt olan yerdə dayanmalısınız ki, o həmin yol zolaqdan daxil olar, olar. Bax elə bilir ki xəttin tam olduğu yerdə yox, qırıq xətt olan yerdə gözləyin ki, o da rahat şəraitdə sizi götürüb yoluna davam eləsin. Salam Mələk, bir dəqiqə zəhmət olun. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru polis Maru Sultanov. Bak, yolun hərəkət hissəsinə daxil olmuşsunuz. Görürsünüz, sürətli də yoldur. Avtobuslar da hərəkət eləyir. İstənilən özünüzdə həyatınızı təhlükəyə atırsınız. Bir profilaktiki tədbirdir. Özünüzdə ətrafınızdakı dostlar tanışa başa salın ki, avtobus gözləyəndə, maşın gözləyəndə hərəkət hissəsinə daxil olmasınlar. Salam Mələkim, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru polis Maru Sultanov. Xoş gördük. Sizə nə mani olur ki, piyada zolağı ilə hərəkət eləmişsiniz, yolun hərəkət hissəsinə girirsiniz? Vaxt problemi var. Amma bu vaxt problemi bir 10-15 dəqiqə burada vaxt uduzarsınız da ora getməklə. Həyatınızdan önəmlidir. Yəni burada nə dərəcədə düzgündür yolun hərəkət hissəsindən hərəkət eləmək? Düzgün deyil. Düzgün deyil. Xahiş edirəm belə hallara yol verməyin. Əsas məsələ sağlamlıqdır. Canınızın sağlığı önəmlidir. Sağ olun. Hər vaxtınız xeyir. Bax burada nə yazılıb? Bas avtobus deməkdir. Bura avtobus zolağıdır. Xahiş edirəm keçin piyadalar üçün nəzərdə tutmuş yola. Həyat və sağlamlığınızı, digər avtomobillərin də hərəkətinə mane olursunuz. Biraz xoşa gəlməz bir hal oldu. Xahiş edirəm keçin piyadalar üçün nəzərdə tutulan yerə. Gəlin, zəhmət olmasa gəlin hərəkət edin. Siz görürsünüz hardan hərəkət elədiniz yola. Boyda vəsait ayrılıb, yeraltı keçid var. Sağlamlığınız hər şeydən önəmlidir. Özünüzü qoruyun. Dövlət Yol Polisi İdarəsinin inspektoru polis Maru Sultanov. Siz bu yolun hərəkət hissəsinə daxil olursunuz. Bax görürsünüz, avtomobillərin də hərəkətinə mane olursunuz. Bir dəqiqə belə hərəkət edək. Burada yeraltı keçid var sərnişin, vətəndaşlar üçün, piyadalar üçün. Niyə istifadə eləmişsiniz ondan? Nədir yəni problem yaradan? Heç bir problem yox. Xahiş edirəm belə hallara yol verməyin. Özünüzlə bərabər digər bu tanışlara da tövsiyə edin. Sağlamlıq hər şeydən önəmlidir. Sağ olun. Bax görürsünüz, görürsünüz. Mən bir söz deyim, bir dəqiqə özür istəyirəm. Bir söz deyim. Qal kimi bir gənclərə nə məsləhət görərsiniz? Bax belə yolu keçənlərə nə tövsiyə eləyərsiniz? Yeraltı keçid var, bəzi yerlərdə yerüstü keçid var, piyada zolaqlar var. Burada amma piyadanı keçmək üçün heç bir şey nəzərdə tutulmayıb. Yeraltı keçiddən başqa. Xahiş edirəm ondan istifadə edin. Birinci növbədə sağlamlığınızdır, əsas məsələ. Sağ olun. Dövlət Yol Polisi İdarəsinin inspektoru polis Maru Sultanov. Siz buradan hərəkət edirsiniz sabah yolun hərəkət hissəsindən. Yəqin ki maşınlar dayansa da piyada zolağı var. Bəlkə biri dayanmadı. Bura bax görürsüz, ümumi istifadə olan nəqliyyat vasitələri, operativ nəqliyyat vasitələri sürətlə hərəkət edə bilər. Təcili yardım da arasa tələsə bilər. Yanğın söndürəndir. Görməz sizi. O yolu nəzərdə tutur da inanmaz ki, buradan vətəndaş keçə. Yəni xahiş edirəm belə şeyləri nəzərə alın. Salam Mələk. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru polis Maru Sultanov. Müştərilərdir yəqin ki avtomobildə olanlar. Bəs ikinci zolaqda saxlayırsınız. Məlumatınız var qanunvericilikdən? Öz həyatınızda təhlükə atırsınız, sərnişinləri də. Xahiş edib belə hallara yol verməyin. Burada məqsəd cərimə eləmək deyil, ya vətəndaşların narahatçılığı eləmək. Əksinə sizin sağlamlığınızla bağlı burada profilaktik tədbirlər aparılır. Xahiş edib belə hallara yol verməyin. Sağ salamat, ehtiyatlı olun. Qayda pozuntunuzu gördünüz, özünüz ikinci zolaqda saxlamışsınız, qəzalı vəziyyətdədir avtomobil, belə idarə eləməyin, nəzarət eləyin. Bu avtomobil texnika sizə məxsusdur, buna nəzarət eləmək də sizin öhdəliyinizdədir.